Sumqayıtda Toyota markalı minik avtomobilinin yanar hissələri və yaxınlıqda Jack markalı minik avtomobilinin arxa hissəsi qismən yanıb. Fövqəladə Hallar Nazirliyinə kanalımıza verilən məlumata görə hadisə fevralın 28-nə keçən gecə Sumqayıtın 6-cı mikrorayon ərazisində baş verib. Hadisə zamanı Jack markalı avtomobilin qalan hissəsi və digər avtomobillər yanğında mühafizə olunub. Yanğın yanğında mühafizə bölmələri tərəfindən söndürülüb. Oxaz'ın yaydığı məlumata görə tamamilə yanan Toyota Land Cruiser markalı avtomobil Sumqayıt şəhəri Təbiət Elmləri Təmayüllü Gimnaziyanın müdiri Nizami Əhmədova məxsusdur. Nizami Əhmədov hadisənin müəmmalı şəraitdə baş verdiyini bildirib və müraciəti əsasında aidiyyatı qurumlar tərəfindən araşdırmanın aparıldığını deyib.